uşaqlar üçün verilən müavinətin bərpası mövzusunda danışmaq istəyirəm. Bu müavinət bərpa oluna bilməz. Səndə bir xəbər verir ki, bu sözləri tanınmış jurnalist Mir Şahin, Mir Şahin Vaxtı analitik proqramındakı şərhində deyib. Mir Şahin qeyd edib ki, bunun səbəbləri var. Əvvəla gəlin xatırlayaq ki, bugün uşaq pulu kimi tanınılan uşaqlar üçün müavinətlərin verilməsi niyə dayandırıldı? Bu baş verdi 2006-cı il iyun ayının birində. Müavinətin ləğvi ünvanlı sosial yardımın tətbiq olunması uşaqlar üçün verilən pulun məbləğinin çox aşağı olması ilə bağlıdır. Uşaq pulunun bərpasını tələb edənlər sosial yardımın da bərpa olunmasına hazır olarlarmı? Yox, əlbəttə. İkincisi, uşaqlar üçün verilən müavinət həm də o məqsədi güdürdü ki, gənc ailələr çox uşaqlı olmaqda maraqlı olsunlar. Bugün o problem də yoxdur. Bir başqa tərəfdən dövlət vətəndaşının qayğısına yəqin ki, uşaq yeniyetmə ahal qoca, daha qoca və lap qoca kimi qeyri-rəsmi prinsiplərə əsaslanaraq qalmamalıdır. Dövlət ünvanlılıq prinsipi ilə münasibət qurur. Məsələn, bu il ərzində minimum əmək haqqı və minimum pensiya məbləği kəskin artırılıb. Yəqin ki, bu məbləğ daxil olduğu mənzildə uşaq bezinə də yaşlı protezinə də eyni dərəcədə şamil edilməlidir. Burada isə məsələ pulu alan şəxsin əlində öz həllini tapmalıdır. Yoxsa belə çıxır ki, bir ailədə müəllim öz maaşını özünə, onun həkim xanımı özünə sərf etdiyi kimi ayrıca uşaq maaşı da uşağa sərf edilməlidir. Absurd və iqtisadi diversantların zəhərli təfəkkürünə uyğun məntiq. Jurnalist qeyd edib ki, onsuz da dövlət əhalinin maddi rifahının yüksəlməsi üçün üzərinə böyük sosial yük götürüb və hər bir məsələni köklü şəkildə həll etmək niyyəti nümayiş etdirir. Dövlət əlavə resursları təhsilə, elmə əhalinin sağlamlığının qorunmasına yönəltməlidir. Dövlət üçün əhali artımı deyil, daha yüksək kompetensiyalara malik vətəndaşın formalaşdırılması və bunun üçün imkanların yaradılması prioritetdir. Bu formada təkliflər verilərkən maliyyə yükü bir ciddi amil kimi nəzərə alınmalıdır. Hökumət bütövlükdə ailələrin sosial müdafiəsində ünvanlı sosial yardım sistemi özünə məşğulluq proqramları kimi tədbirlərə üstünlük verir ki, bu da yekunda məsələnin köklü həllinə gətirib çıxarır. Mir Şahin qeyd edib ki, biraz da dərinə getsək, biz də uşaq pulunun verildiyini müşahidə edərik. Bayaq dedi ki, uşaq pulu dediyimiz uşaqlar üçün müavinətlər 2006-cı ildə dayandırılıb və elə həmin ildən də ölkədə ünvanlı dövlət sosial yardım sistemi tətbiq olunur. Ünvanlı dövlət sosial yardımı haqqında Azərbaycan Respublikası qanununun qüvvəyə minməsi ilə az təminatlı ailələrə qanunla müəyyən olunmuş müddətə aylıq sosial yardımların ödənilməsinə başlanıldı. Bununla da az təminatlı ailələrdəki uşaqlar daha effektiv sosial müdafiə ilə əhatə olundular. Təsadüfü deyil ki, bugün ünvanlı dövlət sosial yardımı təyin edilmiş ailələrin üzvlərinin yarıdan çoxu 18 yaşına dək uşaqlardır. Bundan başqa bugün Azərbaycanda sırf uşaqların sosial müdafiəsinə yönələn ondan çox aylıq sosial müavinət növü var. Bunların sırasında yer alan bəzi müavinət növlərini sadalamaq yerinə düşər. Sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara aylıq sosial müavinət. Şəhid ailələrinin və müharibə əhlilərinin uşaqlarına aylıq sosial müavinət. 5-dən çox uşağı olan qadınların uşaqlarına aylıq sosial müavinət. Müddətli həqiqi hərbi xidmət qulluqçularının uşaqlarına aylıq sosial müavinət. Çernobıl AES qəzası ilə əlaqədar 1-ci və 2-ci dərəcə əlilliyi olan yaxud vəfat etmiş valideynlərin uşaqlarına aylıq sosial müavinət. Valideyn himayəsindən məhrum olmuş uşaqlara aylıq sosial müavinət. Az təminatlı ailələrin 1 yaşa dək uşaqlarına aylıq sosial müavinət. Qeyd olunanlarla yanaşı bir dəfəlik müavinət də ödənilir ki, bura yeni doğulan uşaqlara görə Çernobıl qəzası nəticələrinin aradan qaldırılması iştirakçılarının dispanser qeydiyyatında olan uşaqlarına daxildir. Azərbaycan dövlətinin uşaqlara yönələn sosial siyasətinin əhatəliyini ispatlayan digər faktlar da var. Ailə başçısını itirmiş ailələrin üzvlərinə aylıq sosial müavinət və ya əmək pensiyası ödənilir ki, onların 95%-dən çoxu uşaqlardır. Ünvanlı sosial yardım alan ailələrin üzvlərinin 50%-dən çoxu uşaqlardır. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumları aylıq sosial müavinətlə təmin edilirlər. Sığorta olunanları 3 yaşına dək uşaqlara qulluğa görə müavinət ödənilir.